بالضيوف زا سلامات أغلى مضاق قوي مقضى سنبيل استجاب دا أغلى مضاق قوي مقضى Yaralı insan yaralı kalime kaltan yaralı Vakti vatı bu cekabre düzen Her kimden desen ağladar alemi Bu gece yaman ağlayak Hüseyin ağlayan gözlerin ayrı sefa esmardır. Hüseyin ağlamağın ayrı vefa esmardır. Bu gece yaman ağlayak baktı hanım Zeynep. O altı kuş eli qəbre Serdi o anası Zehra Soğuyan köyneyi O altı kuş eli qəbrin üstüne Dedi sen can Baxdı bir sağa baxdı sola Dikkatim mende olsun bilirsen neynədi Dedi sen hamının derdin qırağa buyuram Ya Eba Abdillah Əvvəl özümdən sənə bir şey deyəcəm Birdən qəlbim məndən yaran qalar Sincan Nə deyərsən Zeynəb dedirsən Döyün məhdən desən Hər sən gidil insanı yandıran Vurulmaqdan desən İzlərim, göstərim, anam zəhranı yandıram Ay qardaş, ay qardaş Hüsnüm, mən 40 günüm vadisiyam